Mən də ilk öncə yaz sessiyasının başlanması münasibətilə hər birinizi təbrik edirəm və ölkəmizin inkişafı istiqamətində fəaliyyətinizdə uğurlar arzuluyuram. Hörmətli həmkarım Zahid müəllim ətraflı layihə ilə bağlı məlumat verdi. Mən bunu vurğulamaq istəyirəm ki, bu önəmli və əhəmiyyətli layihəni sənədim Mədəniyyət Komitəsi olaraq biz dəstəkləyirik. Çünki bizim mətbuat və mediyadan olan gəlmiş həmkarlarımız, burada təmsil olunan həmkarlarımız da bir neçə dəfə bu məsələnin vacibliyinə xüsusi vurğulamışdıq və biz cənab Prezidentimizə və qardaş Türkiyəmizin prezidenti cənab Rəcəb Tayyib Ərdoğana təşəkkür edirik ki, məhz belə bir sənəd imzalandı və birgə media platformasının yaradılması ümummilli liderimiz Heydər Əliyevin fikri ilə söyləsək, bir millət, iki dövlət olan Azərbaycanın və Türkiyənin informasiya müharibəsindəki gücünü daha da artıracaq. Onu söyləyim ki, birgə media platformasındakı əsas məqsəd və hədəflərə baxsaq, görürük ki, bugünün çox aktual məsələlərinin həlli istiqamətində mövqələrimizin daha da güclənməsinə xidmət edəcək. Çünki 44 günlük vətən müharibəmiz dövründə biz gördük ki, qardaş Türkiyənin mətbuat və media nümayəndələri Azərbaycanın haqlı səsini, haqlı davasını bütün dünyaya çatdırmaqda nə qədər fəal iştirak etdilər və biz bir daha buradan onların hər birinə təşəkkür edirik bu fədakarlıqlarına görə. Və bu platformanın əhatə dairəsində beynəlxalq arenada rast gəlinən dezinformasiyalara qarşı birgə mübarizə, bu çox vacib və aktual məsələdir ki, burada səylərin gücləndirilməsi, həqiqətlərin, gerçəkliklərin təbliğ olunması bu çox vacib məsələdir və televiziya və kino sahəsində ortaq layihələr kimi çox önəmli məsələlər öz həllini tapır. Ona görə mən çox əhəmiyyətli, biz Mədəniyyət Komitəsi olaraq çox əhəmiyyətli və vacib sənədə həmkarlarımızı dəstəkləməyə çağırırıq. Sağ olun.